Hakim akşam da 40 dereceden çıkmıştı. Da uşağımı büyüğüne getirmişim. Şimdi nedir, neden diye bilmiyorum. Dünün gün ortadan öyle bir kızdırması kalkmıştı. Da bu günleri yokladık, serseri 40 idi temperatür. Hekime müracaat edildi. Hekim de baktı, reseptin zaten yazdı, şimdi mualicə olunmalıdır. Uşaqlar arasında yayılan infeksiyon xəstəliklər, qızdırma, kəskin öskürək, qızılca və rotaviruslu kəskin iltihab, ürək bulanma kimi xəstəliklərlə əlaqədar xəstəxanalara müraciət olunur. Salyan rayon mərkəzi Birləşmiş Uşaq Xəstəxanasından bildirildi ki, uşaqlarda yaranan xəstəliklərlə bağlı profilaktik tədbirlər görülür. Gün ərzində xəstəxanaya 50-dən çox az yaşlı uşaqlarda yaranan problemlərlə bağlı müraciət olunur. Gün ərzində hər həkim bir 15-20 xəstəyə baxır belə. Baxır, müalicə yazılır və bəzən də elə profilaktik tədbirlər başa salınır xəstəyə. Verilən məlumat əsasən, uşaqlar arasında xəstəliklərlə bağlı müraciətlərin sayı artıb. Məktəblərdə, uşaq bağçalarında uşaqlar müayinə olunur və qabaqlayıcı tədbirlər aparılır. Gülbahar Ülkər, Səmil Şahlaroğlu, Dünya TV, Salyan.